Tamam dostlar, görürsünüz armud çalağıdır, heyva üzerine vurmuşam bunu. Elə bir ki, bir dənə aşağıdan göz vurmuşam, bir dənə də buna belə çəp çalağı vurmuşam. Yəni içi oturdurub belə. Görək inşallah hansı biri tutar. Yəni belə də eləyə bilərsiniz də. Alternativ variantlar çoxdur. Allah şifiz avandır etsin, mən də içində. Sağ olun. Dostlar salam, hər vaxtınız xeyir. Bu isə yadınızdadırsa dedim ki, 2 dənə vururam buna, bir dənə aşağıdan göz çalağı, bir dənə də buna çəp çalağı. Çəp çalağı tutub, göz çalağı isə quruyub, amma yaşdı. Bilmirəm, aylar ayılmaz, amma bu çəp çalaq tutub. Yəni heyvaya vurulan armud idi bu. Yadınızdadırsa. Belə.